Dünyada 2020-ci ildən etibarən qlobal ərzaq bahalaşması müşahidə olunur. İlk öncə pandemiyaya məhdudiyyətləri səbəbiylə tədarük zəncirinin qırılması ərzaq qiymətlərini dünya miqyasına qaldırdı. Daha sonra təəssüf ki, artıq iqlim dəyişikliklərinin pis nəticələrini görürük, quraqlıqlar və s. məhsuldarlığı aşağı salır. Hal-hazırda müharibə və təəssüf ki, müharibənin hər iki tərəfi, yəni Ukrayna həm də Rusiya dünyanın kənd təsərrüfatında əsas yer tutan iki oyunçudur və müharibə səbəbi ilə orda həm əkin bitsinə məşğul olmaq, həm orda məhsulları daşmaq çətinləşib. Bu baxımdan ə, artıq dünyada ərzaq qiymətlərinin bahalaşması ilə yanaşı ərzaq təhlükəsizliyi problemi aktuallaşmağa başlayır. Qlobal ərzaq qiymətləri üzrə indeksə baxsaq, BMT yanında Qida və Kənd Təsərrüfatı Təşkilatının hesabatında sözü gedən indeks 2018-ci ildə 96 punkt olub. 2020-də həmin göstərici 91, hazırda isə maksimuma, yəni 140 pointə bərabərdir. Avropada qida təhlükəsizliyi məsələsi aktuallığını qoruyur. Ukrayna-Rusiya müharibəsi fonunda qiymət artımı daha çox Avraziyada müşahidə edilir. Avropa Statistika Komitəsinin ittifaq ölkələrində müşahidə olunan qiymət artımları ilə bağlı məlumatında qeyd olunur ki, 19 ölkədə 5.9% lik inflyasiya qeydə alınıb. Bu isə son 25 ildə ən yüksək göstəricidir və illik diapazonda qiymət artımı 6.2%dir. İttifaq ölkələrində orta hesabla zəruri tələbat mallarının qiyməti 4.2%, xidmətlər isə 2.5% bahalaşıb. Ən yüksək qiymət artımı 14% ilə Litvada, daha sonra 11.6% ilə Estoniya və 10% ilə Çexiyadadır. Qiymət artımının müşahidə edildiyi ölkələrdən biri də Almaniyadır. Ölkənin nüfuzlu Fokus jurnalında içməli sudan səmərəli istifadə və endirimli qiymətlərlə nəticə ticarət haqqında məsləhətlər yayınlanıb. Almaniyanın Rewe, Aldi və Lidl kimi böyük ticarət şəbəkələrində də zəruri tələbat mallarında kəskin qiymət artımı qeydə alınıb. Deutsche Welle-nin məlumatına görə, bahalaşan məhsullar sırasında günəbaxan yağı, mineral sular, qəhvə, tualet kağızı və süd məhsulları var. Ukrayna və Rusiyadan idxal olunan məhsullar isə 5%-dən 200%-ədək bahalaşıb. Davam edən kəskin inflyasiya statistikasına əsasən, cari ilin fevral-martında Çində 0.9, Avropa İttifaqında 5.9, Amerikada 7.9, Rusiyada isə 9.1% li inflyasiya müşahidə olunur. Göstəricilərin artacağı isə istisna edilmir. Çünki bir çox ölkələr öz ölkələrində qıtlıq olmasın deyə ixracı məhdudlaşdırırlar. Bu baxımdan ölkələrin iki yolu var təbii ki. Bir bir tərəfdən onlar öz ərzaq ehtiyatlarını artırmadılar, öz ərzaq tələkəsini təmin etməyə baxmayaraq. İkinci vacib məsələ məncə budur ki, mütləq şəkildə məhsuldarlığı artırmaq, kənd təsərrüfatından daha intensiv və effektiv şəkildə istifadə etməklə bu problemlərin üzərinə üstəsindən gəlmək olar. Qonşu Türkiyədə də ərzaq qiymətlərində kəskin bahalaşmalar var. Ötən il ölkə rəqulyatorlarının uçot faiz dərəcələrini tənzimləməsi Türk lirəsinin dəyər itirməsi prosesini sürətləndirdi. Hazırda Türkiyənin ərzaq qiymətlərində 56 faizlik bahalaşma aşkarlanıb. Türkiyə Statistika Təşkilatının hesabatında analoji rəqəmin 2019-cu ildə 32, 2020-ci ildə 13, ötən il isə 24 faiz olduğu qeyd edilib. Həqiqətən də qarşıdan çox ciddi qlobal ərzaq problemi gəlir, qlobal qıtlıq gəlir. Bu təkcə qeyd olunan bu Rusiya-Ukrayinadakı müharibə ilə bağlı deyil. Ümumiyyətlə son illərdə ərzaq, qlobal ərzaq istehlağı ciddi şəkildə azalır. Bu həm quraqlıqla bağlıdır, həm iqlim problemləri ilə digər məsələlər ilə bağlıdır. Türkiyədə istehlakçı qiymət indeks göstəricilərində də kəskin artım var. Belə ki, 2015-ci ildə sözü gedən indeks 9%, 2020-ci ildə 12% təşkil etsə də, hazırda bu rəqəm 93.5%-ə bərabərdir. Dünyadakı ərzaq qiymətlərinin artmasının ən ciddi təsir göstərdiyi ölkələrdən biri Türkiyədir. Amma Türkiyədə qiymətlərin qalxmasının maraqlısı, yəni budur ki, qlobal Məştavidə bu qiymət artımlarına səbəb olan problemlərlə yanaşı, Türkiyənz daxili amilləri də bu qiymət artımını tətikliyir. Xüsusilə nəzərə almaq lazımdır ki, Türkiyə milli valyutası lirə son dövrlər çox ciddi şəkildə dəyər itirib və bu vəziyyətdə təbii ki, idxalın dəyəri artır. Digər tərəfdən onu da nəzərə almaq lazımdır ki, Türkiyə enerji daşıyıcılarını idxal edən bir ölkədir və enerji qiymətləri xüsusilə yanacaq qiymətləri kənd təsərrüfatı məhsullarının qiymətinin formalaşmasına ciddi təsir imkanlarına malikdir. Azərbaycan da qiymət artımı müşahidə olunur. 2022-ci il fevralda ötən ilə nisbətən istehlak qiymətləri indeksi 111.9% təşkil edib. Yəni qiymətlərin səviyyəsi 11.9% artıb. Azərbaycanda ən çox istehlak olunan məhsullar sırasında olan ət üzrə idxal da artıb. Ötən ilin yanvar-fevral ayları üzrə 10,2 milyon dollarlıq 6,1 min ton məhsul idxal edilsə də, həmin göstərici bu il 20% artaraq 12,1 milyon dollarlıq 7,1 min ton ət idxal olunub. Ət məhsulunun istehsalı istiqamətində zəruri olan taxıl tədarükünün dayanıqlı olmasıdır. Taxıl idxallıqla bağlı bəzi çətinliklər yaşansa da, Azərbaycanda ət istehsalı yüksəlir. 2021-ci ildə 85,3 min ton istehsal qeydə alınmışdsa, 2022-ci ilin ilk 2 ayında göstərici 3% artaraq 87,9 min tonə çatır. Lakin mənfi iqtisadi proseslər çərçivəsində məhsuldarlığın enməsi proqnozlaşdırıla bilər. Qlobal iqlim dəyişiklikləri son illərdir gedir, yəni bu bizim ölkədə yeniyenə müşahidə olunur. Bu təbii fəlakətlər, yağıntıların ə, həcminin ə azalması, artması, anomaliyalar təbii ki, aqrar sektora ən çox zərər vuran hallardan biridir. Mütəxəssislərə görə hazırda Ukrayna-Rusiya müharibəsi çərçivəsində taxıl məhsullarının idxalının məhdudlaşması aqrar sahə üçün çətinliklər yaradacaq. Qiymətlərin nə qədər bahalaşacağını isə siyasi proseslərin gedişatı müəyyən edəcək.